Unun qiyməti kəskin ucuzlaşıb. Amma bu, çörəyin qiymətində elə də hiss edilmir. 38-40 manata qədər bahalaşan 50 kiloluq bir kisə un hazırda toptan satış məntəqələrində 26-28 manata təklif olunur. Marketlərdə isə çörək 60 qəpiyə satılır. Son 5 ayda cəmi 5 qəpik ucuzlaşma müşahidə edilir. Satıcılar deyirlər ki, onlara çörək zavoddan 55 qəpiyə gətirildiyi üçün qiymətləri indirə bilmirlər. Onların sözlərinə görə, sahibkarlar qiymətlərdə dəyişiklik etdiyi təqdirdə ucuzlaşma ola bilər. Digər un məmulatları ilə bağlı da qiymətlərdə enmə hiss olunmur. Deməli, belə fikirləşəndə ümumi un ucuzlaşıb, düzdür. Təbii ki, bütün çörəklərə təsir göstərməlidir. Amma belaki bir dənə zavod çörəyi ucuzlaşıb 5 qəpik. Digər un məmulatlarla bağlı vəziyyət necədir? Məsələn, şirniyyatları əvvəl necə satırdınız, indi necədir qiymət? Şirniyyatları deyəndə ki, bulqulardır, bunlar yerə öz qiymətində qalıb. Amma onun qiyməti əvvəl 38-40 manat arası dəyişirdisə, indisə hal-hazırda 28 manatdır. Amma yəni düşməyində o qədər təsir göstərmir. 5 qəpik yəni belə baxanda heç nədir də belə deyək. Amma qiymət qalxanda çox qalxır, amma eynəndə qiymət inməyi az təsir göstərir. İqtisadçı ekspert Xalid Kərimli bildirib ki, ölkəmizdə onun qiyməti 30%-ə qədər ucuzlaşsa da, çörəyin satış qiymətində əhəmiyyətli dərəcədə enmə gözlənilmir. Qiymətlərin daha aşağı səviyyəyə enməsi üçün digər xərclər də ucuzlaşmalıdır. Un qiymətlərindəki ucuzlaşmanı təbii ki, eyni qədər bir sürətlə müşahidə etməyəcək, çünki çünki çörəyin maya dəyərində unun xüsusi çəkisi, xam malın xüsusi çəkisi nisbətən aşağıdır, 50%-dən aşağıdır, xərclərin 50%-ni keçmir və digər orada xərclər var, amortizasiya xərcləri var, işçilik xərcləri var, istehsal xərcləri var, istehsal qayma xərcləri var, çatdırma xərcləri var. Bu baxımdan biz daha kiçik faizlə ucuzlaşmanı müşahidə edəcəyik. Çörək zavodlarından isə bildirdilər ki, son bir neçə ayda qiymətlər 2 dəfə dəyişib. Ümumi istifadədə olan çörəyin qiyməti 70 qəpikdən 60 qəpiyə endirilib. Qeyd edilib ki, hazırda kommunal xərclər qiymətin enməsinə imkan vermir. Anar Əsədov, Yusif Kərimli, Xəzər Xəbər.